Biz taxıldan danışdıq, elə bu istiqamətdə də davam etdirək. Çünki son günlərin ən çox müzakirə olunan mövzularından biri də elə taxıl ehtiyatı ilə bağlıdır. Nəzərə alsaq ki, Rusiya-Ukrayna müharibəsi bu məsələyə ciddi təsir göstərib. Elə Britaniya kəşfiyyatının da bir açıqlaması var. İlkin olaraq həmin açıqlamanı bir daha diqqətinizə çatdırım. Daha sonra isə bu istiqamətdə danışacağıq və qeyd olunur ki, müharibə başlayandan bəri Odessa-ya və Odessa-dan ticari gəmlərin əhəmiyyətli fəaliyyəti olmayıb və həmçinin vurğulanır ki, bu gün biz dəstək olmalıyıq ki, Ukraynadan taxılın əhəmiyyətli hissəsi ixrac oluna bilsin. Çünki hələ də Ukraynadan taxılın əhəmiyyətli hissəsi ixrac oluna bilmir. Xatırlayırsınızsa, təxminən bir həftə öncə Josep Borrell də bu barədə açıqlama vermişdi və qeyd eləmişdi ki, həm istehsalını, həm də ixracını həyata keçirməsi üçün Ukraynaya dəstək verməliyik. Çünki anbarlar boşalmalıdır və daha sonra yenisi doldurulmalıdır. Belə olan halda taxıl bazarında nə baş verir və ölkələri hansı təhlükə gözləyir bu istiqamətdə? Bəli, müharibə təkcə Ukraynada getmir, ərzaq bazarında da ciddi bir savaş artıq hökm sürür və qeyd olunduğu kimi Qərb bununla bağlı Rusiyanı ittiham edir. Ona görə ki, Rusiya müharibəni başlatdı və dünyada tədarük zəncirini pozdu. Eyni zamanda Azov və Qaradəniz limanlarını bağladı və Rusiyanın, daha doğrusu Ukraynanın 40 milyon ton taxılı xarici bazarlara çıxa bilmir. Problem nədir? Necə həll olunmalıdır? İqtisadçı Emin Əliyevlə bu barədə danışacaq. Emin bəy, buyurun. Hər vaxtınız xeyir olsun. Xoş gördük sizi studiyamızda. Salam, xoş gəldiniz. Emin bəy, xoş gəlmişsiniz. Həqiqətən mi, günahkar doğrudan mı Rusiyadır və yaxud da ki, Rusiya-Ukrayna müharibəsi səbəbdir mi? Amma görünən ondan ibarətdir ki, süni olaraq qiymətlərinin artırmasında maraqlı olan ölkələr var. Tamamilə razıyam sizlə. Demək, ilkin olaraq görsən odur ki, müharibəni başladan Rusiya bir günahkar obrazında göstərilə təqdim edilə bilər. Amma Rusiyanın tətbiq etdiyi sanksiyalar daha çox siyasi və hərbi məqsədli idi. Amma digər dövlətlərin isə taxıl satışı ilə bağlı tətbiq elədiyi qadağalar isə daha çox iqtisadi və belə deyək də, hətta sabotaj məqsədli hesab edilə bilər. Məsələn, Rusiya dünyanın qabaqcıl taxıl ixracatçılarındandır və ilk üçlükdə yerləşir istehsalına görə. Və bunun qərb ölkələri ilə, belə deyək ki, Ukraynanı dəstəkləyən ölkələrlə savaşında bu cür sanksiyaların tətbiq etməsi çox təbiidir. Burada başqa bir problem ondan ibarətdir ki, Qaradəniz sahillərində artıq Ukraynanın ən çox məhsul ixrac etdiyi ərazi məhz su hövzəsi, məhz Qaradənizdir. Ukraynanın isə ən çox məhsul ixrac etdiyi, taxıl ixrac etdiyi ölkələr Çindir, İndoneziyadır, Bangladeşdir, Misirdir. Yəni, bu tip dövlətlər ki, bunlar artıq ölkənin, dünyanın Asiya, Şərq hissəsində olan ərazilərdir ki, o da Qaradəniz üzərindən bu satış bazarlarına məhsullarını çıxarırdı. 40 milyon tona qədər məhsul azda Ukrayna bazarlarında toplanıb qalıb və bu ciddi problemdirmi ki, dünyada bu qədər taxıl böhranına səbəb olsun? Hesab eləmirəm ki, bu ciddi bir problem yaratsın, çünki bütün statistikalar və təhlillər göstərir ki, dünyada hal-hazırda dünya əhalisini təmin edəcək qədər taxıl ehtiyatı var. Dünya əhalisini təmin edəcək qədər də taxıl istehsal edilib, stoklanıb. O ki, qaldı Ukraynanın özü ilə bağlı. Elə Ukraynanın özünün Kənd Təsərrüfatı Nazirliyinin rəhbərliyinin verdiyi bir bəyanat var idi ki, biz ölkəmizin taxıl yetişdirilən ərazilərin tamamında taxıl yetişdirmişik və yəqin ki, artıq üzümüzə gələn aydan o taxılın biçimi baş tutacaqdır. Bəli, risk ondan ibarət ki, ambarlarda yığılmış 40 milyon tona qədər məhsul bazara çıxmır, taxıl bazara çıxmır, yeni məhsullar necə stoklanacaq. Zatən müharibə davam etdikcə onların bazara çıxış imkanları da məhduddur. Bu artıq işin siyasi problemlərindən, siyasi problemi aradan qaldırandan sonra bu problemdə həll olunacaqdır. O məqsədlə də düşünürəm ki, dünyada bilirsiniz, bu Ukrayna və Rusiya savaşı uzun müddət davam edə bilməz. Yəni, əvvəl-axır, yaxın bu il ərzində, hətta ən belə deyək, negativ pessimist daha doğrusu, pessimist proqnozlar bu ilin sonuna qədər bu münaqişənin bitəcəyi ilə bağlı ümidlər yaradır. Amma lap elə tutaq ki, təsəvvür edək ki, müharibə davam edir. Dünyada taxıl idxalçısı olan dövlətlər öz taxıl ehtiyatlarını necə təmin edəcəklər? Yəni, bunun da yəqin ki, öz sualları var. Ola bilər ki, növbəti suallarda bununla bağlı danışa bilərik.
Emin Bey, bütün hallarda hətta Britaniya kəşfiyyatı da bununla bağlı bir xəbərdarlıq edib və söyləyib ki, müharibə başlayandan bəri Odessa'ya və Odessa'dan gəmilərin hərəkəti ilə bağlı bir ciddi fəaliyyət olmayıb. Bu isə təhlükədən xəbər verir. Yəni, artıq Ukrayna həmin buğdanı, həmin taxılı bazara çıxara bilmir. Deməli, ambarlarda qalır və yeni məhsullar da istehsal edə bilmir. Çünki yeni məhsulların istehsalı üçün ambarlar boşalmalıdır. Bu hansı təhlükə yarada bilər? Yəni, istehsal yoxdursa, hətta müharibə bitəndən sonra da ambarlar köhnə məhsullarla dolulursa, deməli artıq bu tədarük zənciri müəyyən mənada pozula bilər. Biz burada Britaniya kəşfiyyatının verdiyi məlumatlarından başqa digər dövlətlərin də verdiyi bir məlumatlar var ki, hansı ki, biz bunu bir-biri ilə qarşılaşdıqda görürük ki, haradasa burada məlumat qopuqluğu var. Məsələn, Britaniya kəşfiyyatının verdiyi məlumata görə, əgər 40 milyon ton məhsulu, belə deyək ki, əgər Ukrayna Qaradəniz üzərindən dünya bazarına çıxarda bilmirsə, amma əvəzində də başqa bir məlumat verilir ki, Rusiya tərəfi həmin zəbt etdiyi ərazilərdə taxılı biçib, orada stoklanmış məhsulları Misirə satır. Yəni, belə deyək də, burada bir məlumatların bir-biri ilə üstə düşməməsi kimi görsənir. Məncə düşünürəm ki, burada taxılla bağlı ajiyataj yaradılmış bu taxıl böhranı 2008-ci ildə baş verən taxıl böhranı ilə müqayisə edəriksə, bu dəfəki taxıl böhranında daha çox o beynəlxalq korporasiyalar və hansı toxum istehsalçılarda, gübrə istehsalçılardılar, kənd təsərrüfat texnikalarının istehsalçıları, onların daha çox maraqları görsənir bu prosesdə. Nəinki burada siyasi və hərbi tərəflər. Məsələn, bu yaxınlarda Joseph Biden'in də bir bəyanatı oldu. Zaten bilirsiniz, Amerikan hökumətinin rəhbərinin verdiyi hər bir bəyanat dünyada bir çalxalanmaya səbəb ola bilir, iqtisadi dalğalanmaya səbəb ola bilir, neft qiymətlərinin dəyişməsi, taxıl qiymətlərinin dəyişməsi və s. problemlərə gətirib çıxarda bilir. Və bu yaxınlarda da onun verdiyi bir bəyanat var idi taxıl böhranı ilə bağlı. Burada mənə elə gəlir ki, görsənən odur, mən tərəfdən görsənən odur ki, yəni prosesin içərisində bir siyasi maraqdan daha çox və yaxud da siyasi çözüm maraqlarından daha çox iqtisadi və biznes maraqları var. Burada iri taxıl istehsalçıları, iri taxıl ixracatçıları bu məhsulları məqsədli şəkildə stoklayırlar ki, daha baha qiymətə dünya dövlətlərinə satış eləsin. Yəni, böhran başlamamışdan qabaq 200-220 dollar idi. Taxıl bu günlər artıq 2 dəfəyə qədər qalxıb. Yadınızdadırsa, bir müddət öncə Hindistan 30 dövlətə özünün qapılarını açdığını elan elədi. Çünki dünyanın ən qabaqcıl, səhv etməsi ikinci yerdədir dünya taxıl istehsalına görə. Hindistan özünün məhsullarını dünya bazarına təqdim etdi, daha sonra bir müddət sonra dayandırdı. Və səbəb də nə göstərildi? İstiləşmə, hava temperaturunun qalxması, amma Hindistanda nə vaxt temperatur 45-50 dərəcədən aşağı düşüb? Emin bəy, müzakirəmizi aparacaq. Kiçik bir haşiyə çıxmaq istəyərdik. Çünki hazırda yollarda da, bəzi istiqamətlərdə də tıxac var və vətəndaşlarımızı da əlbəttə ki, bu məsələ narahat edir. Gəlin, həmin mövzu ətrafında danışaq, daha sonra müzakirəmizi davam etdirəcəyik və qaydaq mövzumuzu əlbəttə ki, dünyanı narahat qiymətindən danışdıq, taxılın qiyməti artır, Rusiya-Ukrayna müharibəsi səbəb olaraq göstərilir və həmçinin vurğulanır ki, az öncə danışdığımız istiqaməti bir daha xatırlatsaq, artıq taxıl ambarlarda qalıb, Ukrayna ambarlarında qalıb və bazara çıxarıla bilmir. İndi sual olunur, əgər həmin taxıl artıq bazara satışa çıxarlarsa, bu zaman qiymətlərdə biz dəyişiklik görə bilərikmi? Çünki siz söylüyorsunuz ki, bu həm də siyasi və iqtisadi maraqlardan doğan yanaşmalardır. Yəni, 40 milyon ton dünya iqtisadiyyatı üçün böyük bir həcm deyil. Nəzərə alsaq ki, Ukrayna dövləti bu 40 milyonun tamamını dünya bazarına çatmağı düşünmür. Bunun bir qismini də özünün ehtiyatları, ehtiyacları üçün qoruyub saxlayacaq. Yəni, bu 40 milyon ton dünya bazarına çıxsa, bəli, qiymətlərdə dəyişik olacaq. Müəyyən qədər emmələr müşahidə olunacaqdır. Amma deyək ki, problem, təqdim edilən problemdən söhbət gedir. Təqdim edilən problem bununla həll ediləcəkmi? Onu düşünmürəm, çünki o həcm və Ukraynanın dünya bazarlarında taxıl sahəsində xüsusilə dünya bazarlarında rolu o qədər də böyük deyil. Dünyanın zaten 9-cu ölkəsidir, yəni bu böyük bir göstərici deyil. Emin bəy, deməli ehtiyatlar var. İstehsalçı ölkələrin dünyanın tələbatını ödəmək üçün kifayət qədər taxıllar. Amma bütün bunlara baxmayaraq, 2-ci dünya müharibəsindən sonra ilk dəfədir belə bir qıtlıq başlayıb. Əgər bu hallar ehtiyat varsa, niyə? Rusiya olsun, sonra Qazaxıstan olsun, Hindistanın özü, hətta Azərbaycanın daha çox taxıl aldığı ölkələr ixraca qadağalar qoydu, məhdudiyyətlər, kvotalar qoydu. Bəli, bunun səbəbi. Demək, belə analogiyanı düzgün qoydunuz, təşəkkür edirəm buna görə. Demək, 2-ci dünya müharibəsi dövründə bilirsiniz, bir
bir şuar yaranmışdı 40-cı illərin əvvəlində deyək. Çörək bol olarsa basılmaz vətən. Yəni müharibədə ən çox istehlak olunan taxıldır. Un məmulatları ki, çünki daha çox doyumludur. Amma gəlin iqtisadi sistemi və iqtisadi vəziyyəti 2-ci dünya müharibəsi dövründə olan dövrünə müqayisə eləyəndə dünyanın ərzaq ehtiyatları, dünyanın ərzaq tədarükü, dünyada baş verən iqtisadi münasibətlər tamamilə başqa münasibətlərdir. Yəni yer-göy fərqi var. Dünyada hal-hazırda trilyonların dövrlədiyi bir dövrdə, yəni 2-ci dünya müharibəsindəki dövrünə müqayisə eləmək olmur. Amma şuur həmin şuurla insanlara belə deyə təsir edir. Taxıl qıtlığı olacaq. Yəni amma gəlin qəbul edək ki, o məmulatlar insanın qida rasionunda nə qədər təşkil edir? Yəni ekspertlər deyir ki, demək gündəlik qida rasionumuzda cəmi 8 hər dəfə test-testdə işlətdiyimiz məhsul var. Onlardan biri taxıldır. Və bu 8 məhsul bizim ümumi qida rasionumuzun cəmi 50%-ni təşkil edir. Yəni taxıl bizim qida rasionumuzda, un məmulatlar bizim qida rasionumuzda axı o qədər də böyük bir əhəmiyyətə sahib deyil ki, xüsusilə 21-ci əsrdə. Bilirsiniz artıq belə deyək də müəyyən allergik xəstəliklər var. Bunlar gluten allergiyası deyir. Yeyəcəmişəm, mən də gluten allergiyası ilə əziyyət çəkən adamım. Yəni, qidada un məmulatları rasiondan tərzdən çıxardılır və s. Yəni, bu dövrdə istehlakın azalması istiqamətində getdiyi bir dövrdə bu ajiyataj düşünürəm ki, bayaq qeyd elədiyim kimi, sırf məhsulların istehsal edilmiş məhsulların daha baha qiymətə dünya bazarlarına çıxarılmasına hesablanıb. Digər məsələ isə, bilirsiniz, hal-hazırda dünyada bir Afrikanın münbit əraziləri üzərində bir mübarizə gedir. Amerika, Birləşmiş Ştatlar, Rusiya, Çin artıq orada illərdir var. Son dövrlərdə Fransa və İtaliya orada mövqelərini müəyyən qədər itirmək üzrədir. Yeni oyunçular daxil olub Türkiyə və İsrailin timsalında və o ərazilər, münbit ərazilərdə böyük dövlətlərin yatırımları üzərində hesab edirəm ki, gələcəkdə dünyanın taxıl və hər hansı bir məhsul qıtlığı gözləmir. Təşəkkürümüzü bildirir Emin bəy, minnətdarıq sizə, daha pozitiv yanaşırsınız belə anladığımız qədər elə bu məsələlərə.